Sabirabad rayonu sakini 24 yaşlı Dövlət Sabirli Sumqayıt şəhər ərazisində dövriyyə saxta əskinaslar buraxmaq istəyərkən şəhər polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Saxta pulla dövlətli olmaq istəyən dövlətlə söhbət zamanı məlum olub ki, pulları printer vasitəsilə çapdan çıxarıb. Onun yaşadığı Sabirabad rayonunun Kürkənd kəndindəki evə baxış zamanı bir ədəd HP markalı printer aşkar edilərək götürülüb. Evdə özüm printeri alıb saxta pul çıxarmağa başladım. Məqsədim dövriyə buraxıb pul aldı eləmək idi. Bu da polis əməkdaşları gəlib tutdu, heç bir iş görə bilmədim. Əsasən 8 yüzlük, 52 əllilik, 11 dənə 20 manatlıq. Printerdə çapdan çıxardığı saxta pulları xərcləmək istəyən Dövlət Sabirli ilk cəhddən özünü necə deyərlər yandırıb. Onun cibindən çıxardığı saxta pullar satıcının diqqətindən yayınmayıb. Elə dövriyə buraxmaq istəyəndə mağaza əməkdaşı gördü saxtadır. Dərhal mən saxlayıb polislərə məlumat verdi. Polislər də gəlib məni tutub apardı. Səhv eləmişəm. Yəni indiyə qədər heç bir məhkumluğum olmayıb. Bu səhv idi elədim. Faktla bağlı Sumqayıt şəhər polis idarəsinə saxta pul və ya qiymətli kağızlar hazırlama, əldə etmə və ya satma maddəsi ilə cinayət işi başlanıb araşdırmalar aparılır. Bu maddə ilə təqsirli bilinən şəxsi 5 ildən 7 ilədək azadlıqdan məhrum etmə cəzası gözləyir.